nəqliyyat növləri arasında metro insan sıxlığının müşahidə olunduğu əsas obyektlərdəndir. Metroda əməliyyatın keçirilməsi hər bir əməkdaşdan xüsusi peşəkarlıq tələb edir. Əməliyyatın planlaşdırılması daha çox diqqət tələb edir. Bu tip əməliyyatlar çox qısa bir müddət ərzində keçirilir. Bu zaman əsas diqqət sərnişinlərin həyat və sağlamlığına zərər vurmadan tapşırıqların icrasına yönəldilir. Əməliyyat zamanı hər bir əməkdaş üzərinə düşən vəzifələri dəqiq və ardıcıllıqla yerinə yetirməlidir.